Bu gün Azərbaycanda əl üstə gəzməyə layiq olan çoxsaylı müəllimlərimiz var. Ancaq biz onlara nə veririk, vaqın müəllim? Alı müəllim, nə veririk? 200 manat pul veririk. 200 manata kim gəlib, kimin uşağını hazırlayır? Biz gedib hazırlayarıq, əlbəttə hazırlayarıq. Sən o müəllimə gəl, 2000 manat pul ver, gör sənin uşağın repetitorun yanına gedir ya, getmir. Verməyəcək əziz. Üzr istəyirəm bu sözümə görə. Normal ağlı başında olan adam gedir 200 manata əsəblərini körürər mi? Şəxsən adamlar tanıyıram ki, çox yüksək qabiliyyətli adamlardır. Mənim onlara bugün də böyük hörmətim var. İşlədiyi yerdən rəsmi ərizə yazıb çıxıb, 3 otaqlı evin 2 otağına partaları düzüb, 20 dənə uşaq hazırlayır, ayda da bir 20000 manat zəhmətindən pul qazanır. Bazar iqtisadiyyatıdır. Pulun varsa yaşayırsan, olmasa nə edəməzsən?